Bir dənə mədər şəhid kəvladə belə qərib oldu. Onun da oğluna çox arzusu vardı bir laylay deyə da, vəli heç kəs laylay demədi. Tənha kəsi ki ona səs verdi, 3 yaşında nəzənsi Zəhraya bənzər balı idi. Hərdən istik o nənəsi rubabın rəyinə də gətirə dedi, laylay əli əzgər bala, laylay balı. Lay lay bala, lay lay. Mahzaran kuşte der rah velayet zadeyim. Ta ebed remz o beqaram az Hüseyin amuxtiyim. Oturadı günlerin beraberinde. Elə deyər də Əli zəmanədə fələkin məqsədi Əli ələ gəldi. O qədr ağlamışam, qonşular bala dilə gəldi. Çox arzu edərəm, bir səni görəm yuxuda. Bəh, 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 bəh. Çox arzu edərəm, bir səni görəm yuxuda. Mələk hər gecə görürəm, o xəldə hər mələk gəldi. Qəm bizə yür Hər məkanda ağlamışıq Doyunca ağlamaq Kərbəlayə saxlamışıq